Hello everyone, herkəsə salamlar. 3-cü sinif Happy Campers dəstliyinin növbəti dərsini keçirik. Unit 2, Lesson 3, 2-ci bölmə, 3-cü dərs. 1-ci tapşırığa baxırıq. Read and listen. Oxuyun və dinləyin. Gəlin öncə oxuyaq. Chocolate chip cookies. Şokoladlı peçenya və ya şokoladlı qurabiyə kimi də tərcümə olunur. Daha dəqiq desək, damla şokoladlı qurabiyə deməkdir. Şəkildən də həmin peçenyanı görürsünüz. Başlayaq. Ryan is at home. Ryan evdədir. Ryan oğlanın adıdır. At home evdə deməkdir. Read a book or play with a kitten. Kitab oxu və ya pişik balası ilə oyna. Read oxumaq, book isə kitab deməkdir. Or ya ya da play oynamaq, kitten isə pişik balası deməkdir. Buradakı with Lale ilə birlikdə deməkdir. She's so cute. O elə şirindir. So elə deməkdir. Cute isə şirin deməkdir. Mom says. Ana deyir. Then Ryan has an idea. Sonra Ryan'ın bir fikri var. An idea fikir deməkdir, ideya deməkdir. Let's make chocolate chip cookies, mom. Ana, gəl damla şokoladlı peçenya bişirək. Ryan and his mom make cookies in the kitchen. Ryan və onun anası mətbəxtdə peçenya bişirirlər. Kitchen mətbəx deməkdir. The cute kitten is there too. Şirin pişik balası da həmçinin oradadır. To həmçinin dadə deməkdir. Zeyə isə ora, orada deməkdir. Üçüncü, the cookies are ready. Peçenyalar hazırdır. Ready, hazır deməkdir. Don't touch them, dad. Ata, onlara toxunma. Don't touch, toxunma deməkdir. Ümumiyyətlə, touch, toxunmaq mənasını verir. Them isə onları onlara deməkdir. They are very hot. Onlar çox istidirlər. Hot, isti, very isə çox deməkdir. Let's go for a walk, mom says. Ana deyir, gəl gedək gəzməyə. Let's go, gəl gedək deməkdir. For a walk, gəzməyə deməkdir. Mom and Ryan wave goodbye to dad and the cute kitten and close the door. Ana və Ryan atayla və şirin pişiklə əl edərək xudafizləşirlər. Və qapını bağlayırlar. Wave əl etmək deməkdir. Goodbye isə xudafiz deməkdir. Close bağlamaq, do isə qapıdır. Ryan and his mom are home again. Ryan və onun anası yenidən evdədirlər. Again yenidən deməkdir. Oh no, oh xeyr. Now there are only three cookies, Ryan says. Ryan deyir ki, İndi orada yalnız 3 peçenya var. Now indi deməkdir. Zera var. Only isə yalnız deməkdir. Yummy, dad says. Yummy deyir ata. Dad, you have chocolate on your nose. Ata, sənin burnunda şokolad var. Nose burun deməkdir. İndi isə gəlin oxuduğumuz mətni dinləyək. Track 17. Chocolate Chip Cookies. Ryan is at home. Read a book or play with the kitten. She's so cute. Mom says. Then Ryan has an idea. Let's make chocolate chip cookies, Mom. Ryan and his mom make cookies in the kitchen. The cute kitten is there too. The cookies are ready. Don't touch them, Dad. They're very hot. Let's go for a walk, Mom says. Mom and Ryan wave goodbye to Dad and the cute kitten and close the door. Ryan and his mom are home again. Oh, no! Now there are only three cookies, Ryan says.
Yummy. Dad says, Dad, you have chocolate on your nose. İkinci tapşırığa baxırıq. Choose who eats the cookies. Kimin peçenya yediğini seçin. Bilirik ki, Ryan ve anası birlikte gezmeye gitmişdiler. Evde ise yalnız atası ve pişik balası kalmıştı. Atasının burnunda şokolat izi olduğuna göre peçenyanı atası yiyip. Ona göre atasını seçirik. Bugünlük dersimiz de bu kadar. İzlediğiniz için teşekkür ederim. İzledikten sonra kanala abone olmayı ve beğenmeyi unutmayın. Goodbye.